Ruziyə görə adətən sıxıntı gəlir, bəzən qazanırıq, amma problem çox olur deyə pul bərəkəsiz olur. Buna görə arada sıxıntı çəkirik. Nə məsləhət deyə bilərsiniz? Yəni, ruzinin artma səbəbləri necə İbn Qayyim Rəhiməhullah buyurur ki, səbəblərdən tutmaqla yanaşı istiğfar və tövbəni çoxaltmaqdır. Yəni, əgər insan istiğfar və tövbəni çoxaldarsa və ruzini əldə etmək üçün səbəblərdən tutarsa, səy göstərərsə yer üzərində, ruzi üçün çıxarsa, Allah-u Teala ruzini asanlaşdırar. Və o ki, qaldı, müəyyən sıxıntıların olması, bunlar hamısı imtihandır. Yəni, əsl böyük xoşbəxtçilik insanın qani olmasıdır. Xoşbəxtçilik insanın öz halına qani olması. Əgər insan qani olmazsa, öz halına, Allahın ona olan bölgüsünə, təqdirinə, əgər o insanın milyonları da olsa, o insan rahat olmayacaqdır. Yenə sıxıntısı olacaqdır o insanın. Amma ola bilər insanın hər bir halında insana Allaha şükür edərsə, öz halına qani olarsa, Allahın bölgüsünə, təqdirinə və o bərəkətin də gəlməsinə səbəb olacaq. Və Allah təala o insanın qəlbinə ən böyük xoşbəxtliyi, yəni rahatçılığı yerləşdirəcəkdir. Çünki Allah təala buyurur, "Mən yu'min billah yahdi qalbə." Yəni kim iman gətirərsə, Allah təala onun qəlbini hidayət edər. Əl-Qamə rəhiməhullah deyir ki, bu o insandır ki, başına müsibət gəldiyi zaman onun Allah təala tərəfindən olduğunu bilər və Allahın bölgüsünə təslim olar və razı qalar və Allah təala onun qəlbini hidayət edər, qəlbinə hüzur və rahatlıq yerləşdirər. Ona görə insanın belə imanla məsələləri qarşılaması, yəni insan üçün böyük xeyirlər var. Bəzən də olur ki, belə bir hal insanın daha çox Allaha yönəlməsinə və imanının artmasına səbəb olur və hətta ola bilər ki, dərəcələrinin qalxmasına səbəb olur. Çünki insan belə sıxıntılarla, əməllə, ibadətlə çatmadığı dərəcəyə çatır. Sıxıntılarla, əməllə, ibadətlə çatmadığı dərəcəyə çatır.